Hələ həyatlarının ilk günlərindən oğlan və qız uşaqları stresə müxtəlif cür reaksiyalar verirlər. İspaniyada yerləşən Granada Universiteti və San Cecilio xəstəxanasından olan mütəxəssislər bu qənaətə gəliblər. Onlar xüsusi tibbi informasiyaları araşdıraraq sübut ediblər ki, qız uşaqları dünyaya daha rahat və az stres faktoru ilə gəlirlər. Alimlər araşdırma çərçivəsində 56 qadının hamiləliyini və doğuşunu izləyiblər. Bu qadınlardan 27-si oğlan, qalanları isə qız uşağı dünyaya gətiriblər. Müayinə üçün uşaqların göbəkciyəsindən və barmaqlarından qan analizləri alınıb. Tibb işçiləri stresə təsir edən maddələrin qanda olan qatılığını ölçüblər. Məlum olub ki, yeni doğulmuş qız körpələrinin orqanizmi həyatlarının ilk günlərini daha rahat keçiriblər. Bundan əlavə, qızlar oksigen çatışmazlığı səbəbindən yaranırlar. Stresdən də daha etibarla qorunurlar. Əgər söhbət yeni doğulmuşlardan gedirsə, bu zaman qız uşaqlarında ferment sistemi oğlanlarınkından daha yaxşı işləyir. Yaş keçdikcə bu funksiya bərabərləşir.